Paytaxtda günün demək olar ki, bütün saatlarında xaos yaşanan nöqtələr var və hər kəs də yaxşı tanıyır həmin yerləri. Hətta əksəriyyət məcbur olmadıqca yolunu oralardan salmır. Əməkdaşımız Gündüz Vaqifoğlu və Feyruz Rasimoğlu həmin yerlərdən birinə baş çəkiblər. Şahid olduqları vəziyyəti indi olduğu kimi təqdim edirik. Nizami rayonunda Qaraqarayı prospektindəyik. Başqa sözlə desək, 8-ci kilometr bazarının qarşısı. Burada nə avtobus öz yolu ilə gedir, nə piyada, nə də digər nəqliyyat vasitələri. Ən pis isə odur ki, problem indinin yox, illərin problemidir. Amma düzəlmək bilmir ki, bilmir. Bu nizamsızlıqda bəlkə də ən çox əziyyət çəkənlər hər gün 15-16 saat avtobus sürənlərdir. Qaraqarayı prospektindən rahat və təhlükəsiz keçmələri üçün bir müddət öncə ayrıca zolaq da çəkilmişdi. Amma hazırda zolağı tapıb ortaya çıxarmaq yoldakı vəziyyəti səliqəyə salmaqdan daha çətin görünür. Yığılıblar avtobus zolağına, dayanacaqlara. Nə girmək olmur, nə çıxmaq olmur dayanacağa. Nə öz yolundan hərəkət edə bilmirsən. Biz saxlayırlar yolun ortasında keçə bilmirik. Məcbur çıxırıq balaca maşından yoluna. Qəza şəraiti yaranır. Heç cürə mümkündür. Kim harda istəyir, havarini vurdu, vəsio. Elə bir bütün hər şey bununla həll olur. Avtobus sürücüsünün haqqında danışdığı problem. Avtobus dayanacağı və dayanacaqda qəza işıqlarını yandırıb dayanan nəqliyyat vasitəsi. Sürücüsü isə qapı açıq olsa da içəridə yoxdur. Yəni, bu cür problemlər avtobusların normal şəkildə hərəkət etməsinə problem yaradır. Üstəgəl, sərnişinlər isə yolun hərəkət hissəsində saxlayıb götürməli olurlar. Avtobus yolunun ortasında dayanmısınız? Mən avtobus yolunda dayanmamışam axı. Baxın xətti, düz xətti və bu avtobus solağıdır. Amma baxın, avtobusların heç biri bu yola daxil ola bilmir. Aydındır, bəli, düzdür. Adam gözləyirəm, ona görə saxlamış. Əksər sürücülər isə cərmədən yayınmaq üçün belə bir üsuldan istifadə edirlər. Təbii ki, bu da köhnə bir üsuldur. Avtomobillərin yük yerini açır. Təbii ki, kameralar çəkməsin deyə dövlət qeydiyyat nişanlı. Ona görə də rahat şəkildə dayana bilirlər. Xaotik vəziyyəti yaradanlar təkcə intizamsız sürücülər deyil, maşınsızlar da hərəkəti qəlizləşdirir. Ərazidə piyada keçidi olmasa, bax belə yolu hardan gəldi keçən insanları başa düşmək olar. Amma məsələ ondadır ki, hazırda elə çox yaxınlıqda piyada keçidi var. İndiki vəziyyətdə isə keçid piyada üzünə demək olar ki, həsrət qalıb. Müəllim, salam, Mələkər, vaxtınız xeyir olsun. Nəyəcə piyada keçidinin yox yolun ortasında keçirsiniz? Bu ritorik sualdır. Bir neçə metrlikdə piyada keçidi var, yolun ortasında keçirsiniz. Uzaq da deyil ki, deyək ki, uzaqda ona görə. Hə, düz deyirsiniz, qardaş. Niyə keçmirsiniz? Gələcəkdə düzəldəcəyik. Amma heç kim o gələcəyə özündə başlamaq istəmir. Sizin gətirin, taksidən. Yaxınlaşın, gətirin. Gündüz Vaqifoğlu, Feyruz Rasimoğlu, ayrı bir xəbər. Tələsin, gətirin.